Salam, bugün sizə yeni proyektimiz haqqında danışacağım. Yeni proyektimiz tədbirlərin başdan sona çəkilişinin DSLR-lərlə olunmağı ilə bağlıdır. Hansı ki, bundan öncə biz klipi sadəcə bu kameralarla sizə təhvil verə bilirdik və onun uzunluğu 4-5-6 dəqiqəlik olurdu. Amma yeni texnikanın verdiyi imkanlardan artıq biz başdan sona çəkilişi də məhz həmin kameralarla eləyə biləcəyik. Bundan öncə eləməməyimizin səbəbi nə idi? Mən onu sizə açıqlama verim. 3 böyük problemimiz var idi. Onlardan birincisi bu kameraların qızmağı ilə bağlı idi. Hansı ki 30 dəqiqədən 1 saatdan sonra bu kameralar qızırdı və onu hansısa bir qustar üsullarla soyutmaq lazım idi. Əgər bunu yəni dayanmadan çəkirdiksə, onu nəzərdə tuturam. Dayanmadan 30 dəqiqə çəkirdiksə, 1 saat çəkirdiksə bu kameralar qızırdı və nəticə olaraq o kameranı qustar üsulla biz soyutmalıydıq. Ona qədər o soyuyan ərəfədə eyni kameranın başqası onu əvəz eləməli idi. Və bu heç bir professional görüntü də yaratmırdı və nəticə olaraq da qiymət də digər camcorderlərin təklif elədiyi qiymətlərdən qat-qat daha yüksək olurdu. İkinci böyük problemimiz bizim fokusla bağlı idi. Hansı ki, bizim çəkdiyimiz kadrlarda hər dəfəsində biz yenidən üzü fokuslamalıydıq. Çəkdiyimiz insanın biraz arxaya, biraz qabağa getməyi artıq fokusun itməyi ilə nəticələnirdi. Bizim də həmçinin hərəkətimiz hansı arxaya qabağa fokus itirdi və bu yararsız kadr olurdu. Və artıq yeni Sony, Panasonic, Fujinin yeni istəsəllədiyi kameralarda bu problem aradan qalxıb. Bundan öncəki 3-4 il bundan öncə də kameralarda həmin autofokus problemi aradan qaldırmaq üçün həmin funksiyanı əlavə eləmişlər, amma o praktik deyil idi. Yəni, o daha yaxşı deyil idi. Çox vaxt işləmirdi, problemlər yaradırdı. Amma son kameraların autofokusu çox yüksək səviyyədədir və bu artıq bu problemin həll olunmağı ilə gətirib çıxartdı. Üçüncü problemimiz batareya ilə bağlıdır. Hansı ki, həmin problem günü-gündən DSLR-lər batareya limitlərin azaldırlar, amma artıq bu problemi də biz həll eləmişik və nəticə olaraq 3 böyük problem həll olunub və bu deməkdir ki, artıq biz sizə klip verdiyimiz keyfiyyətdə, hansı ki, klipi verdiyimiz keyfiyyətdə sizin başdan sona videomuzda təhvil verə biləcək. Yaxın günlərdə biz bununla bağlı camcorderlərlə, DSLR-lərin fərqi ilə bağlı, verdiyi görüntünün fərqi ilə bağlı biz tanıtım videosu da hazırlayacağıq. Camcorderlər bir növ sizə izah edeyim ki, yəni belə o TV kameraları, Çində gördüyünüz böyük kameralar nəzərdə tutulur. Siz bunlar arasında fərqi bizim çəkəcəyimiz təqdimat videosundan öncə də görə bilərsiniz. Bunun üçün çox evdə kiminsə toy diski varsa ona baxa bilər və bizim təhvil verdiyimiz klipə baxa bilər və arada olan keyfiyyət fərqi, görüntü fərqi artıq başdan sona çəkilişlərdə də olacaq. Sağ olun.